Şamaxı rayon icra hakimiyyətinin yanında İctimai Şuranın təşəbbüsü, rayon icra hakimiyyətinin razılığı, şəhər icra nümayəndəliyinin iştirakı ilə Şamaxı şəhərində yeni yaradılmış 21 məhəllə komitələrinin işgüzar yığıncağı keçirilib. Yığıncaqda məhəllə komitələrinin fəaliyyətinin yaxşılaşdırılması və qarşıda duran vəzifələr haqqında rayon icra hakimiyyəti yanında İctimai Şuranın sədri Eybalı Ağayev geniş məruzə edib. Eyni zamanda şəhər icra nümayəndəliyinin müavini İlqar Əfəndiyevin əlavə məlumatı dinlənilib. İştirakçıların təklifləri nəzərə alınaraq, məhəllə komitələrinin gələcəkdə şəhər əhalisi ilə sıx əlaqədə işləmələri və gördükləri nöqsanların aradan qaldırılmasında ictimai fəallığın artırılması tövsiyə olunub. 2023-cü ildə ən yaxşı məhəllə komitələri uğrunda yarış keçirilməsi və mükafatlandırılması nəzərdə tutulur. Hesab edirik ki, Şamaxı şəhərinin sakinləri, bütövlükdə şəhərimizin abadlaşdırılması, daha təmiz məkana çevrilməsi üçün yüksək vətənpərvərlik nümunəsi göstərəcəklər.